Dövlət sərhədi istiqamətində mövqelərimiz atəşə tutulub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, sentyabrın 22-si saat 23:45-dən sentyabrın 23-ü saat 08:30-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Tovuzqala rayonunun Çınarlı, Basarkeçər rayonunun Yuxarı Şorca, Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Köğənəbi, Kəlbəcər rayonunun Keştək və Barmaqbinə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.